Baykot niye var ve necə olub ki, mübarizə üsuluna çevrilib? Baykot, etiraz terminə çevrilməzdən əvvəl insan adı olub. İngilis Charles Baykot ölkəsinin müstəmləkəsi olan İrlandiyada torpaq sahibi idi. 1880-ci ildə Baykotun torpaqlarında çalışan kəndlilər torpaq islahatı və daha çox maaş tələb etməyə başlayırlar. Baykot isə maaşları artırmaq əvəzində kəndliləri işdən qovur. Bir müddət sonra ümumiyyətlə bütün kəndlilər işləməkdən, paştalyonlar Baykot ailəsinin məktublarını çatdırmaqdan, mağaza sahibləri isə bu ailəyə mal satmaqdan imtina edirlər. Bir neçə il sonra isə Baykot ailəsi müflisləşir və İngiltərəyə geri qayıdır. Zaman keçdikcə Baykot sülh yolu etirazın bir formasına çevrilir. İnsanlar hansısa məhsulu, şirkəti, hətta ölkəni müxtəlif səbəblərdən baykot ediblər. Məsələn, Hind lideri Gandhinin Hindistanda Britaniya məhsullarına baykot etməsi buna misal ola bilər. Bəs seçkiləri hansı halda baykot edirlər? Ölkədə seçki qabağı mühitin ədalətli olmadığını düşünməyə əsaslar olanda, seçkinin hamı üçün bərabər səviyyədə təşkil olunmadığını hesab olunduqda, adətən müxalif qüvvələr əhalini seçkidə iştirak etməməyə çağırırlar. Seçkilərin baykot edilməsi dünyada o qədər də geniş yayılmayıb. Bu əsasən avtoritar rejimli ölkələrdə müşahidə olunur. Daha çox azad və ədalətli ölkədə olan müxalifət partiyaları isə adətən baykota üz tutmurlar. Seçki baykotlarını həcminə görə əsasən iki qrupa bölürlər: böyük və kiçik baykotlar. Böyük baykotlara müxalifətin birgə baykotunu nümunə göstərmək olar, amma buna çox nadir hallarda rast gəlinir. Bu başlıqda da nisbətən kiçik partiyalar rejimin hər hansısa vədlərinə görə baykotda iştirakdan geri çəkilirlər. Bununla yanaşı, baykotun həcminin böyük olması onun uğurlu olacağına zəmanət vermir. Kiçik baykotların effektli olduğu hallar digərlərindən daha çoxdur. Kiçik baykotlar adətən kiçik partiyalar tərəfindən təşkil olunur. Böyük baykotlarla müqayisədə kiçik baykotlarda yer alan partiyalar əsasən əhalinin azlıqda olan hissəsini təmsil edir. Baykot etmək və ya etməmək niyə əhəmiyyətlidir? Ümumilikdə isə təcrübə göstərir ki, baykot bir çox hallarda işə yaramır. Mekki Frankel'in 2010-cu ildə apardığı araşdırmaya görə 1990-cı ildən 2009-cu ilə qədər olan 171 baykotdan cəmi 4% effektli olub. Məsələn, 1996-cı ildə Bangladeşdə parlament seçkisi baykotu effektli olub. Bunun səbəbi də ölkədə kütləvi etiraz aksiyalarının, işçilərin kütləvi tətilinin seçkiyə 2 gün qalmış ölkəni iflic vəziyyətə qoyması olub. Baykotun məqsədi seçiciləri səs verməkdən imtinaya çağırmaq, seçkidə lazımi səsin toplanmamasına nail olmaqdır. Bəs əgər heç kim seçkidə iştirak etməsə, heç kim səs verməsə, onda nə baş verə bilər? Bu deməkdir ki, seçkidə status quo müəyyənləşmir və seçilməli olan ya prezident, ya da baş nazir seçilmir. Bəs əgər ümumiyyətlə status quo yoxdursa, Azərbaycanda prezident seçkisi üçün hər hansısa bir yetərsay yoxdur. Yəni, qanunvericiliklə prezident seçkisində iştirak etməli olan seçici sayı müəyyənləşməyib. Bu da deməkdir ki, seçkidə çox az sayda adam iştirak etsə belə, seçkilər baş tutmuş sayılır. Bunun da mənası odur ki, Azərbaycanda prezident seçkisini baykot etməyin arzu olunan effektinin olması ehtimalı çox azdır.